Gəldik, əsas məqama çıxdıq ki, bizim içimizdəki mənim vəziyyəti necədir? Biz onu sağaldırıq mı? Biz vaxtaşırı onu həkimə göstəririk mi? İçimizin məninin bir həkimi var. O da psixoloji yardım mı deyək, mənəvi yardım mı deyək? Nə cür siz adlandıraq? Bəzilər onu relaks yolu ilə eləyir, bəzilər onu başqa cür eləyir. Amma bütün hallarda içimizdəki mənim də bir dincə ehtiyacı var. Bir o mənim özünü göstərməsi üçün meydan yaradılmasına ehtiyacı var. Biz nə qədər bunun üzərində işləyirik? Biz hər şeyə vaxt tapırıq, biz hər şeyə pul da tapırıq. Amma içimizdəki mən dinləmək, içimizi dinləyib də onun istəklərini, onun böyüklüyünü təqdim eləyə biləcək meydanın yaranması üçün də cəhd eləyə bilərik. Amma bütün bunlar qalır bir qıraqda və çox açıq deyək ki, xırda məişət problemləri və yaxud da qayğıları, məişət qayğıları, bəzən onların dözülməz asanlığı belə bizim mənimizi sarsıdır. Məni sarsılmış insan həm də təhlükəlidir cəmiyyət üçün, həm də təhlükəlidir öz yaxınları üçün, həm də təhlükəlidir gələcək üçün. Çünki məni sarsılmış insanın içindəki avantura və yaxud da sərsəmlik böyük fəlakətlərə yol aça bilər. Və bu çox ciddi bir, eyni zamanda psixoloji, deməzdim xəstəlikdə, amma bütün hallarda böhran, mənim böhranı başladısa, artıq cəmiyyət üçün ziyanlı ola biləcək insan tipi formalaşır. Və bu hallarda, bu situasiyalarda elmi yanaşma qalır təbii ki bir qıraqda. Və bütün qeyri-elmin nə varsa, sanki fövqəl gücə malik, sanki fövqəl nəyisə eləyə biləcək, qüvvələr işə düşür. Bax, burada sözün əsl mənasında çox ciddi bir maniyələr, ciddi bir hasarlar qarşımızda var. Bu hasarla aşa biləcək bir böyük mənə ehtiyac var. Çalışaq mənimizi böyüdək. Görüşərik.